Amerika Birleşmiş Ştatları Müharibə Araşdırmaları İnstitutu isə iddia edir ki, bu Kremlin özünün cəhdidir. Yəni özü qəsdən bunu planlayıb və səbəb də odur ki, daha geniş miqyaslı həm səfərbərliyə hazırlaşmaq istəyir, həm də əlbəttə ki, hücumlar həyata keçirmək istəyir və cəmiyyəti də buna hazırlamaq məqsədi daşıyır ki, baxın Ukrayna bu addımları atır. Sizin fikriniz bu istiqamətdə necədir? Əlbəttə Ukraynada gedən hal-hazır ki, hərbi əməliyyatlara biz diqqəti yönəltsək, görərik ki, artıq bir neçə istiqamətdə Rusiya ordusunun lokal hərbi əməliyyatlar aparmasında müəyyən problemlər yaranıb. Bunu yeni müstəviyə, daha iri miqyaslı hərbi əməliyyatlara çevirmək üçün bir əsas lazım idi. Və əsas lazımdır daha doğrusu. Biz buna bənzər hadisəni ötən ilin ortalarında xatırlayırıqsa Kırım körpüsündə. Yəni o strateji əhəmiyyət daşıyan bir körpüdür. Kırım körpüsündə gördük və Kırım körpüsünün partladılmasından sonra Rusiya Ukrayna ərazisində hərbi əməliyyatların miqyasını bir qədər də genişləndirdi və bunu təxminən qisas almaq kimin qələmə verdi. Və hesab edirəm ki, Moskva şəhərində, Kreml ərazisində pilotsuz uçuş aparatının, özü də Ukraynanın pilotsuz uçuş aparatının bu rahat şəkildə manevr etməsi, hərəkət etməsi və yaxud da ona verilən tapşırığı icra etməsi, deyək ki, hədəfi vurmaqla bağlı icra etməsi çox ciddi sual yaradır. Çünki bunu əvvəlcədən, bu qənaətə gəlmək üçün ki, bu həqiqətən PUA Ukraynanındır. Demək, mən bir məqamı qeyd edeyim. Xarkov şəhəri ilə Belqorod şəhəri arasında məsafə ümumilikdə 200 kilometrdir. Sərhəddən isə, yəni Xarkovdan sərhədə isə təxminən 100 kilometr məsafədir. Ümumilikdə Ukrayna sərhədindən ən yaxın məsafəni deyirəm sizə. Moskva şəhərinə 700 kilometrdən artıq deyil, maksimum deyərdim. Və bu məsafədə Ukraynanın hər hansı bir pilotsuz uçuş aparatı uçuş həyata keçirə bilməz. PUA-sı uçuş həyata keçirə bilməz. Demək, bu PUA elə Moskva ərazisindən buraxılıb və bunun Ukraynaya hər hansı bir aidiyyatı yoxdur. Biz Rusiyanın müəyyən mərhələlərdə bu tipli addımlar attığının şahidi olmuşuq. Yəni hesab edirsiniz ki, bu birbaşa Rusiyanın addımıdır. Ukrayna ilə heç bir əlaqəsi yoxdur. Uzun illər keçəndən sonra Çeçenistan müharibəsinin başlanması ilə bağlı yaranan, yəni səbəb kimin yaranan terror aktının da sonralar Rusiyanın hansı qüvvələrinin həyata keçirdiyi də bəlli oldu. Yəni, bir əsas olmalıdır hərbi əməliyyatların başlanması üçün, daha doğrusu genişlənməsi üçün və artıq biz son 2-3 aydır Ukraynanın əks hücum əməliyyatlarına başlayacağına dair məlumatları işidir.